Gəncədə qəbiristanlıqlardan oğurluq etmək istəyən şəxs cinayət başında saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Gəncə şəhər baş polis idarəsinin 3-cü polis bölməsinə şəhər ərazisindəki qəbiristanlıqlardan birində gecə saatlarında naməlum şəxsin olması barədə məlumat daxil olub. Dərhal polis əməkdaşları həmin ünvana gələrək müvafiq tədbirlər həyata keçirib və bu zaman qəbiristanlıqdakı metal güldanları oğurlamaq istəyən Bakı şəhər sakini əvvəllər məhkum olunan İlkin İbrahimov saxlanılıb. Maddi sübutlarla birlikdə istintaqa təhvil verilən İlkin İbrahimov törətdiyi cinayət əməlini etiraf edib. Gecə 72 qəbzanlığa güldanları gördüm qəbzanlıqdan. Onlar papaşa satmaq istedim. Güldanları yerinə qoydum, polis əməkli çıraşıya məhdudda. Elədiyim əməkli əməlindən peşmanım. Faktla bağlı araşdırmalar davam etdirilir.